şehitdir, şehit kimi baxılsın. Yox, şehit deyilsə, şehitler xiyabanına mən qardaşımı çıxarmasını sizə xahiş edirəm. Çıxarılsın, aparım dədəm babam böyründə basın. Kanalımıza müraciət edən Göygöl rayon sakini Seymur Nəcəfov bildirir ki, onun qardaşı Yahya Nəcəfov 1-ci Qarabağ müharibəsində şəhid olub. Lakin ona verilən şəhidliyi statusu 2007-ci ildə götürülüb. Əlavə edir ki, 3 il ərzində aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticə olmayıb. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse prezident Mehriban Əliyevaya səslənərək bu məsələnin araşdırılmasını xahiş edir. Allah şəhidlərimizə rəhmət eləsin, hamısının məkanı cənnət olsun. Cənab prezident, sizdən xahiş edirəm, çox xahiş edirəm. Mənim qardaşım 93-cü ildə şəhid olub, 2007-də şəhidlik statusunu götürüblər. Para gedirik, pul istəyirlər, deyirlər pul ver, qərar verəksin. Anam sağ gözünü itirib, qardaşım şəhid olandan sonra. Göygöl icra hakimiyyəti, SMT-si, bir rəşib icra hakimiyyəti, bir rəşib şəhidin bak. 93'dən 2007'ye kadar verilen, yaxşı 2007'de götürülüb. Şəhidə verilen planı, icra başçısı, sosial müdafiə fondu, səfərbərlik idarəsi. Üçü birləşib, heç biri de imkan vermir, biz şəhidimizin işini düzəldək, qərarını alaq. Hamısı şəhidə verilen pulu yeyiblər. Sizdən çox xahiş edirəm. 3 ildir yollarda qalmışıq, məhkəmələn. Biz niyə bu günə düşməliyik ki? Anam niyə bu yollarda qalmalıdır şəhid anaları? Eyni yerdə qardaşım, bax, eyni yerdə şəhid olublar, eyni yerdə. Deyirlər, bu şəhiddir, bu şəhiddir. Niyə? Cənab prezident, Mehriban xanım, sizdən çox xahiş edirəm. Bizim bu işimizə özünüz baxasınız, da yorulmuşuq bu yollarda. Şəhiddir xiyabanı, ya şəhiddir, şəhid kimi baxılsın. Yox, şəhid deyilsə, şəhiddir xiyabanına mən qardaşımı çıxarmasını sizdən xahiş edirəm. Çıxarılsın, aparım dədəm babam böyründə basın.